Gün ərzində ingilis dili öyrənilməsi üçün mənə xeyli sadə insan müraciət edir. Və mənimlə işləyənlər bilirlər ki, ilk öncə mənim üslubum budur ki, hər kəsə elə video zənglə görüşürəm, danışıram, ən azı bir 15 dəqiqə. İnsanların tələbatını dinləyirəm, onlara tələbatlara uyğun paketlər təklif edirəm. Bu günləri mən nə barədə danışmaq istəyirəm, dostlar? Baxın, o qədər çox insanlara danışıram ki, amma o qədər eyni şeyləri eşidirəm ki, hər gün. Artıq növbəti bir xanım və yaxud da ki, bəylə danışmazdan öncə mən təxmini bilirəm ki, onun deyəcəkləri nə olacaq. Və yaxud da ki, ağzını açır, bir cümlə deyir, mən biləm ki, növbətini necə gətirəcək. Və insanların bugünləri ən çox şikayət etdiyi bir şey nədir ingilis dili öyrənməsindən bağlı ölkədə? Onlar deyirlər ki, mən ingilis dili öyrənə bilmədim Orxan müəllim. Məndə ingilis dili öyrənmək alınmır Orxan müəllim. Neçə dəfə cəhd eləmişəm, mənə deyirlər ki, sənin fitri istedadın yoxdur, buna görə də sən dil öyrənə bilmirsən. Yəni bir növ artıq insanlar özlərini günahlandırmağa başlayırlar. Gəlin baxaq, bu doğrudan da belədirmi? Bu mənim birinci sualım olacaq. İkinci sualım olacaq ki, yoldaşlar. İngilis dilində keyfiyyətli müəllim və yaxud da ki, mentor tapmaq üçün sizə lazım olan kriteriyalar nədir? Qayıdıram birinci sualıma yoldaşlar. Baxın, bu günləri bu mövzunu biz çox danışmışıq öncələrdə. Saysız hesabsız insanlar kurslara müraciət edirlər. Təkcə Bakı şəhərinə baxmaq kifayətdir ki, il ərzində, yəni təhsil mövzumu adlandırdığımız sentyabrdan maya qədər minlərlə insanlar kurslara necə deyərlər bir yürüyüş edirlər. Və təbii ki, hamısının bir istəyi var, ingilis dilində mükəmməl danışmaq. Yaxşı, ilin sonu nə baş verir? Neçə nəfər bax bu təhsilin əvvəlində ümidlə kursa başlayan insanlar, təhsilin sonunda mən bunu etdim deyirlər. Mən sizə deyim, barmaqla sayılacaq qədər insanlar. Və onun sayıları da geniş şəkildə bir interviu eləsək necə deyərək görərik ki, müəyyən qədər kursların rolu olubsa, daha çox onlar öz üzərində işləyərək bu uğura nail olublar. Yaxşı, bəs bu 90%-ə yaxın insanların kurslardan küsməsi, kurslardan vaxtını əvvəl tərk etməsi və yaxud da ki, kursların dediyi proqramla işləmələrinə rəğmən yenə də ingilis dilini öyrənməməsinin səbəbi nədir görəsən? Səbəb əslində çox bəsitdir yoldaşlar. Məsələ odur ki, bu günləri ingilis dili kursu keçən müəllimlərin, mən təbii ki, bunu hamıya şamil etmirəm, yəni məni dinləyənlər hal-hazırda başa düşürlər və mən sizinlə bir səmimi söhbət aparıram, çünki mənə lazım olan insanların incidilməməsidir, aldadılmamasıdır. Bir neçə misal verəcəm bundan sonra. O müəllimlər əslində müəllimlər deyillər. Nə demək istəyirəm? Baxın, bu günləri nə qədər insanlar özlərinə müəllimlik etiketi yapışdıran insanlar deyirlər ki, mən IELTS-dan 6.5 almışam, ona görə mənim haqqım var ingilis dilində dərs deməyə. Xeyr, sənin heç bir haqqın yoxdur. Bu təxmini buna bənzəyir ki, mən otururam YouTube-da, tibbin hansısa bir sahəsi ilə maraqlanıram, müəyyən qədər oxuyuram, yəni insanlardan, sıravi insanlardan bir qədər çox bilirəm o sahə barədə və sonra iddia edirəm ki, mən filan tibbin sahəsi barədə ekspertəm, gəlin sizi müalicə edeyim. Bu nə qədər gülünc və cəfəngiyyat görünür. Eləcə də bu müəllimlərə aiddir. 6.5 IELTS almaq doğrudan mı sənə haqq verir ki, sən gəlib ingilis dili keçəsən bu günlər? Baxın, bu insanın heç bir pedagoji və metodoloji bilgisi yoxdur. Bunun heç bir beynəlxalq sertifikatı yoxdur. Hələ bir az da dərinə gedeyim. Həmin insanları siz ciddi şəkildə araşdırsanız görərsiniz ki, onların deyək ki, hamı özünü Instagram vasitəsilə bu günləri millətə, insanlara təqdim edir də, içərisi mən daxil. Baxın, görün, onların neçəsi ingilis dilində normal şəkildə danışa bilirlər. Baxın, özünüz axtarın. Sadə, bəsit bir neçə, 5 dənə ingilis dilində söz dedim, onun tərcüməsini Azərbaycan dilində bildim, fürsə, video qutardı. Bundan başqa, təbii ki, söhbət əksəriyyətindən gedir. Yəni, nə edirlər bundan başqa? Mən bu gün yerdə bir bəylə danışdım, onun dediklərini az qala sözbə söz sizə deyirəm. Dedi ki, Orxan müəllim, bir kurs var, 40 gün ingilis dil öyrədir. Mən o kursa qatıldım. Və məndən nə az, nə çox, təxmini səhv etmirəmsə, 1200 dedi, yoxsa 1400 manat dedi. Ödəniş alındı. Və dedi ki, mənim kursumun bitməsinə cəmi bir həftə qalıb. Mən onu yoxladım, zorla elementri çıxdı. Necə deyərlər? Bir həftədən sonra elementrdən intermediate ola bilərmi, yoldaşlar? Və mən o bəyə çox alicənab və mədəni insan idi. Təbii ki, bir məntiqi suallar verdim ki, doğrudanmı siz kursa başlamamışdan öncə düşünürdünüz ki, 40 gün ingilis dilini öyrənəcəksiniz? Birisi necədir? Mən bəzi halları doğrudan da təəccüb edirəm insanların seçiminə. Mən başa düşürəm, bunu dəfələrlə özümlə demişəm, bu marketingin qaydasıdır, insanlar tez müddətdə uğur əldə eləmək istəyirlər, bu ingilis dilini öyrənməsindən də belədir, biznesdə də belədir. Hətta çəkisi 100 kilo olan insan istəyir ki, bir həftədən sonra çəkisi 60 kilo olsun. Amma yaxşı, bildik, bu sizin gözləntilərinizdir. Bəs reallıq nə deyir? Reallığı bilmək üçün bir sağa-sola baxmaq lazımdır. O 40 gündə sizdən öncə ingilis dili öyrənib birinci kimi tapmaq lazımdır. Sübut lazımdır, əyani sübut. Tapa biləcəksiniz, tapa bilməyəcəksiniz yoldaşlar. Ona görə yadda saxlayın, bax birinci qayda. Müəllim
yaxşı müəllim, yaxşı kadr, peşəkar müəllim tapmaq istəyirsiniz, birinci fikir verəcəyiniz məqam budur. Müəllim ingiliscə normal şəkildə danışa bilir yoxsa yox? Bu bir. Amma hər ingiliscədə yaxşı danışan da müəllimdir, təbii ki. Eləyə qalsa bütün İngiltərə vətəndaşları gərək hamısı ingilis dili müəllim olsun. Yox, amma bu mühüm şərtdir. Çünki burada hədəf ingilis dili öyrənməkdir. İkinci şərtimiz isə dostlar, biz baxmalıyıq ki, bax o gözəl, mükəmməl, səlis ingiliscə danışan müəllimin hansı beynəlxalq sertifikatları var? Hansı beynəlxalq qurumlardan müəllimlik statusu alıblar? Bu çox önəmlidir ha. Çünki bunu almayıblarsa o zaman o adamların heç bir metoddan xəbəri olmaz. Hətta belə yaxşı ingiliscə danışırsa. Niyə görə? Çünki ola bilər ingilis öyrənmənin hobbisidir. Bəli, o öyrənib. Biz necədir? O dil öyrənməsi deyil kimi baxmayıb. Ona zövq alıb, ona ləzzət edib, o kinolarla yaşayıb ondan 10 ilə gəlib o səviyyəyə çıxıb. Amma özü sənə gəlib deyəndə ki, mən sənə 3 ay ingilis dil öyrədirəm, bu real deyil artıq. Yəni peşəkar pedaqoji və metodoloji bilici olan insan heç vaxt bu sözü deməz. 3 aya mən sizə ingilis dil öyrədirəm. Amma siz bunu çox eşidirsiniz əmin. Yəni ikinci məsələ tələb edin müəllimdən. Sertifikatını göstər. Xaricdən mi oxumusan, xaricdəki qurumlardan sertifikat mı almısan və s. və s. Və təbii ki, mən sertifikat deyəndə burada IELTS-i nəzərə tutmuram. Beynəlxalq sertifikat mənim üçün ən bunun prestijlisi və ən keyfiyyətlisi CELTA, yəni Cambridge Universiteti tərəfindən sənə rəsmi icazə verilir ki, sən dünyanın hər yerində ingiliscə tədris edə biləsən. Və nədir üçüncü məsələ yoldaşlar? Burada artıq mən bir qədər də dərinə gedirəm və sual verirəm sizə. Doğrudanmı əslində bizə ingilis dili öyrənmək üçün müəllim lazımdır? Bəlkə heç bizə müəllim lazım deyil, bəlkə bizə lazım olan elə mentordur. Nə deməkdir bu mentor? Mən bunun tərəfini öncələr də vermişəm, bir daha təkrar etmək istəyirəm. Mentor səndən öncə sənin bu gün görmək istədiyin işləri görən insandır. Yəni əgər sənin bu gün xüsusi bir akademik göstəricilərə ehtiyacın yoxdursa, məsəl üçün IELTS-dir, TOEFL-dir falan filan, sən sadəcə dili ünsiyyət vasitəsi kimi öyrənmək istəyirsənsə, sənə bu günləri müəllim lazım deyil. Sənə bu günləri bax bu sənin istədiyini əldə etmiş bir insan lazımdır. Gedəcəksən onu tapacaqsan, bir mentor, artıq ingiliscə danışır, görürsən, sübutdur. Və ona deyirsən ki, sən bunu necə elədin? Çünki mentorların əslində o müəllimlər kimi, bu bayaq söhbət açdığım bu dırnaq içində müəllimlər kimi çox da kommersial maraqları olmur. Onlar əksinə sevir ki, xoşlayır ki, yəni paylaşsın bunu necə etdilər. Mentorlar bu cəhətdən çox önəmlidirlər. Söhbət təbii ki, keyfiyyətli mentorlardan gedir. Mentorlar sizə heç bir zaman deməyəcək ki, 3 ay ingilis dili öyrənmək. Məsələn, mən bir ingilis dili öyrənmə mentoru kimsə, heç vaxt 3 aya, 2 aya, 1 aya, 40 günə bu sözü mənim ağzımdan eşidə bilmərsiniz. Mən deyirəm 2 il. İstədin, istəmədin, qəbul etdin, etmədin, əzizim, budur reallıq. Və buna gec-tez gələcəksən, əgər ciddisənsə ingilis dili öyrənməsində. Bu qədər yoldaşlar. Yəni bu 3 kriteriyadan siz tutsanız, mən əminəm ki, heç kim sizi aldada bilməyəcək və bayaq o qeyd etdiyim o bir bəyki var idi, onun misalında sizə göstərdim. Onlarla belə insanlar mənə müraciət edirlər. Və inanın ki, bəzən gün ərzində o qədər çox belə misallar eşidirəm ki, mən sadəcə bilmirəm necə reaksiya verim. Amma nəticə etibarı insanlar aldanırlar və külli miqdarda pul itirirlər bu prosesdə. Ona görə yoldaşlar, özünüzü qoruyun, peşəkarlarla işləməyi öyrənin. Peşəkarlarla işləmək ola bilsin ki, baha olsun, amma çox keyfiyyətli olacaq. Özünüzə yaxşı baxın. Sağ olun.